Bakıda ilk dəfə kakosun içində afagato, fərqli kruasanlar, dadlı şirniyyatları yemək istəyirsinizsə, məncə bu məkana mütləq getməlisiniz. Yəni belə deyim, dünyada trend olan hansı şirniyyatlar varsa bu məkanda rahat tapa bilərsiniz. Bura elmlərdə yerləşən Kleopatradır. Elə adı kimi də özü də çox qəşəngdir. İnanın ki, burada saatlar necə keçir heç fərqində deyilsən. O qədər fərqli ab-havası var ki. Hələ vitrinin gözəlliyinə baxın, nələr yoxdur ki burada. Salatlar, sendviçlər, şirniyyatlar, hətta ən məşhur dondurmaları burada belə tapa bilərsiniz. Amma mənim sizə tövsiyəm bunun dadına baxın, çünki demək olar heç bir məkanda yoxdur. Təsəvvür edin, kakosun içində kakoslu dondurma və isteyə görə də üzərinə kofe və ya şokolad əlavə edə bilərsiniz. Dadına təbii ki söz yoxdur, amma sırf elə bunun görünüşünə görə də yoxlamağa məncə dəyər. Və bunu da deməsəm olmazdı, bu məkan mənə matcha kofeni sevdirdi. Kofelərə müxtəlif siroplar da əlavə edə bilərsiniz. Bir də qeyd edim ki, burada dietik şirniyyatlar da olur. Hələ xırçıtılı kruasanlarını deməyəm, bunlar başqa bir aləmdir. Bura çox sevildiyi üçün axşama yaxın vitrin boşalır. Ona görə sizə tövsiyəm səhər gedin. Mən yenə də sizin üçün səhifəni qeyd edəcəm. Digər ətraflı məlumatları ala bilərsiniz.